Hər vaxtınız xeyir. Azərbaycan və Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlıq haqqında anlaşma memorandumu imzalandı və bu memorandum istərsə Azərbaycan, istərsə də Avropa İttifaqı üçün çox böyük əhəmiyyət kəsb edir. Bu istiqamətdə danışma niyyətimiz var. Politoloq Yeganə xanım Haceva. Relyant TV-də buna hazır. Yeganə xanım hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Vacib sənədlərdən biri də imzalandı və faktiki olaraq ə, Azərbaycan bu sərəncamları imzalanma imzalamaqla belə məsələdir. Çox böyük gəlirlər əldə edəcək. Də. Amma mən ə, artıq belə memorandumlar, sazişlər, müqavilələr imzalandığında daha çox bunun siyasi tərəfi. Ukraynadan sonra. Bəli, ələ xüsusən də bu hadisələrdən də. sonra manat, evro, dollar aidim məsələni qazanırıq, qazanacağıq bundan sonra, amma siyasi məqamlar var. Və ələ xüsusən də mənim üçün çox maraqlıdır. Azərbaycan hal-hazırda Rusiya və Avropanın bir-birinə qarşı olduğu məqamda hər iki İttifaq və dövlətlə Bəli. çox gözəl münasibətlər qurur və özünə lazım olan dividentləri çox ustalıqla əldə edə bilər. Bəli. Ən öncəliklə dəvətə görə təşəkkür edirəm. Əlbəttə siz düz doğru qeyd etdiniz ki, Azərbaycan Avropa arasında bu enerji sahəsində bu imzalanmış sənəd növbəti bir sənəddir. Bundan öncə daha 2 sənəd var idi. Əncəliklə bu sənədin və onun əhəmiyyətinin ümumiyyətlə qlobal səviyyədə beynəlxalq münasibətlərin mövcud konfiqurasiyasında bu addımların rolu, gətirdiyi narahatlıqlar, üstünlüklər, fəsaddlar və sərbullar haqqında danışmamışdan öncə Ümumi bir vəziyyət haqqında danışmaq lazımdır. Azərbaycan-Avropa Birliyi münasibətləri və Azərbaycan-Rusiya münasibətləri. Azərbaycan-Avropa Birliyi münasibətləri 90-cı illərdən başlayıb biz Avropa Şurasına üzv olduğu olduqumuz dövrlərdən və Avropa Birliyi ilə həmin dövrlərdə Azərbaycan müəyyən çərçivə sənədləri imzaladı və bu çərçivə sənədləri çərçivəsində ən əsas vacib məqam enerji idi. Yəni ixhadı münasibətlər. Biz ümumiyyətlə son 30 ildə həmişə Avropa Avropa inteqrasiya dediyimiz ümid bütün dünyada hər bir şeyin üstün standardı kimi sayılan Avropa dəyərləri, Avropa standartlarına can atdıq. Belə də deyək də postsovjet dövründən sonra, yəni bir sistem dağıldıqdan sonra yeni bir sistemi formalaşdıranda müasir dünyanın ən mütərəqqi belə dəik nüanslarını özümüz həyatımızda, fəaliyyətimizdə, dövlət idarəçiliyimizdə tətbiq etdik və bunu ə, belə dəkdə zamanda göstərir ki, biz bunu çox uğurla tətbiq etməyəcək. Bu məsələnin bu tərəfi. Amma biz Avropa Birliyi ilə çox dərin siyasi münasibətlərdə ə, maraqlı olmamışıq. Niyə maraqlı olmamışıq? Əncəklə biz mental olaraq Avropadan fərqli düşüncədəyik. Biz bir İslam ölkəsiyik. Biz ə, milli tarixi, adət-ənənələrə bağlı və müasir dünyanın bir hissəsi, modern dünyanın bir hissəsi olmasına rəğmən bizim fərqli bir yanaşmamız var. Yəni bizim kimliyimiz bizi ə, ya Avropa Birliyinə, Avropa pərəsi, Rus pərəsti olmağa imkan vermir. Biz elə özümüz kimi olmaq istəyirik və bu Hı -hı. bizim ə, dövlətimizin xarici siyasətində də özünü göstərir. Hər nə qədər də Avropa Birliyi ilə biz enerji sahəsində, iqtisadi sahədə, təhlükəsizlik sahəsində əməkdaşlıqdayıqsa, amma onlarla bir çərçivənin altında biz ola bilmərik. Bunun da çoxla səsləri var. Yəni öncəliklə xalqlarımızın mental düşüncəsində fərq, həyat tərzində fərq. Yəni bir çox burada saatlarla bu haqqda danışa bilərik, amma bir cümlədə bunu belə qeyd edirik ki, biz fərqliyik. Bir-birimizdən fərqliyik. Bu heç bir o ağlama gəlmir ki, biz yaxşıyıq, onlar pisdir və haqqda onlar yaxşıdır, biz ə, pisik, amma biz fərqliyik. Biz beləyik biz beləik. Eee, Varoya isə hal-hazırda bu imzalamış bu sənədi də ümummilikdə Avropa yaxınlaşma, Avropanın enerji təhlükəsizliyində rol alma, ümumiyyətlə bu gün üçün qlobal təhlükəsizlikdə vacib bir rıçah kimi istifadə olunan enerji və digər daşınmalar, yəni enerji daşınmalarından söhbət gedir. Bu spektr ə beləlik nəqliyyat üçün biz ə, vacib addımlar atmaqda. Məqsədlik bu bizim xarici siyasətimizin əsas hissəsidir. Çünki bu addımlar, yəni Avropanın enerji təhlükəsizliyində rol almaq bizi Hı -hı. xarici siyasətimizin əsas hissəsi olan qlobal səviyyədə ə, enerji oyunçuluğu kimi özümüzü təsdiqləməyə, növbəti dəfə təsdiqləməyə əsas verir və biz bunda məqsədliyik və biz bundan vaz keçən deyilik ə ə qər danışırıq Avropa Birliyi ilə Azərbaycan arasında mövcud münasibətlərin hüquqi bazaları haqqında 90-cı illərdən Avropa Şurası ilə yaxınlıqda imzaladığımız və nəhayət yenidən Avropa Birliyi ilə əməkdaşlıq sazişi imzaladıq. Daha sonra Avropa Birliyi ilə 2008-ci ildə Şəhər tərtibatçılıq proqramında ə, ümumi standartların yaxınlaşması və ə, Avropayla belə dəkdə bir ə, mərhələ yaxınlaşma. Yəni ümumi standartlara, onların və bizim aid olduğumuz ümumi standartlardan söhbət gedir. Bizim onlara yaxınlaşmağımızdan söhbət getmir. Bu fərqli şeylərdir. Yəni biz heç bir zaman ə, heç vaxt iddia etməmişik ki, biz Avropanın Biz müasir dünyada Avropanın bir hissəsiyik, Avropayla Asiyanın kəsişməsində yerləşən bir dövlətikəm, amma biz nə bunlara aidıq, nə bunlara aidıq. Biz özümüzə aidıq. Bu məsələnin bu tərəfi. Digər 2013-cü ildə şək tərəfdaşlıq proqramının birinci mərhələsi keçəndən sonra bir neçə addımlar oldu ki, o beş il ərzində məsələn, 2 dəfə idmiysə sazışı imzalandı, Hı. viza sadələşdirilməsi oldu. Ədliyə, İXADİ, məhkəmə və sər, yəni ümumi dövlət idarəçiliyinin idarəçilik atributları olan bu məsələlərdə yaxınlaşma, standartlarımızın yaxınlaşması prosesi getdi, amma biz 2013-cü ildə belədək bizə tə, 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 təklif olunan əsasativ azadlıqdan imtina etdik. Niyə etdik? Buna görə etdik ki, biz onu ümumi ə, belə uzun müddətli hesabda öz təhlükəsizliyimiz üçün hədəf formalaşdıracağıq qənaətinə gəldik və həqiqət də göstərdi ki, bu belə idi. Çünki eyni səz işi imzalamış Ukrayna ilə Rusiya ilə vəziyyət göz önündədir. Öncəliklə onu qeyd etmək lazımdır ki, Rusiya ilə məsələ məsəl Gürcistan nümunəsində daha öncə başlamışdı. 2008-ci ildə məşhəq tərəfdaşlığına birinci addım qoyan Gürcistan Rusiya tərəfindən cəzalandırılmışdı. 2013-də əsas et üzvlüyə birinci addım qoyan Ukrayna yenədə cəzalandırılmışdı və biz Bu beləliklə aqressiv mühitdə öz təhlükəsizliyimizlə məcburuq təhlükəsizliyimizi qorumağa. Və daha doğrusu da strateji saziş imzalamasına bağlı bir təkliflər oldu və biz Azərbaycan və Avropa Birliyi bu istiqamətdə ciddi işlər görmüşük. Bir neçə dəfə dialoq keçirmişik. Tərgəsizlik, dialoqa enerji dialoqu vəsair. Veilager Avropa Birliyi-nin enerji tərgəsizliyində 2009-dan bu tərəfə başlayaraq ciddi oyunçu yox. Həmin illərdə hətta bəziləri üçün filantropik görünən, utopik görünən addımlar var idi ki, bu gün onlar artıq həyata keçir və onlar artıq növbəti pilləni bizdən soruşurlar. Bundan sonra daha nə edə bilərik mərhələsindəyik və nəhayət sazışla bağlı bir neçə Azərbaycan tərəfinin ə, həm Azərbaycan, Avropa Birliyi təklifi, həm Avropa Birliyin Azərbaycanı təklifi tərəflərin maraqlarını tam ifadə etmədiyi üçün hələ bu istiqamətdə danışıqlar aparılır. Hələlik imzalanmayıb. Bu Avropa Birliyi ilə hüquqi baza əsaslar. Gəlin ki, Rusiyana, Rusiyana biz 70 ildir, ümumi 200 il ə, son ildə ə, daha sonra 70 il, daha sonra 30 ildir belə də ki təvəlki bir dövlətin çətirinin altında yaşamışıq. Mədəni və belə də tarixi bağlarımız var. Mental olaraq biz Avropadan isə daha çox Rusiya ilə yaxınıq. Bunu da qeyd etmək lazımdır. İstər dövlətin mentalitetdən söhbət gedirsə, fərdin mentalitetdən söhbət gedir. Yəni dövlət nə deməkdir? Fərd, cəmiyyət və dövlət. Yəni bunlar bir-birinə çox oxşarlardır davranışlar anlamında yaxınıq, amma son 30 ildə ümumi belədəkdə milli maraqlarımızın ifadəsində bir neçə addımlar var ki, o addımlarda biz hesab edirik ki, Rusiya bu addımları bizim ə, milli maraqlarımıza təhlükə hədələr formalaşdırılmışdı. Amma münasibətlərin bu mərhələsində biz qarşılıqlı bir-birimizi qıcıqlandırmayacaq addımların atılması haqqında razılığa gəlmişik, çünki biz bir balanslı siyasət seçmişik. ABŞ, ə, yəni Qərb dediyimiz ABŞ, Avropa birliyi və nəhayət Rusiya, Çin Yəni burda biz balanslı oynamaqda maraqlıyıq və bu coğrafiyada uğurun resepti budur, başqası yoxdur. Gəlirik yenə də Rusiyadan strateji səhiz haqqında bu il ibzalanan sənəd haqqında. Bu sənəd də bu gün üçün Azərbaycan parlamenti tərəfindən ratifikasiya olunmayıb. Azərbaycan prezidenti onu imza, imzalamayıb. Rusiya Dumas onu ratifikasiya etməyib, Rusiya prezidenti onu imzalamır. Yəni ortada bir sənəd var, amma hüquqi gücə minməmiş sənəd var. Bu qədər fikirlərin hər ikisidir Avropa Birliyi istər Azərbaycan haqqında danışmağın məqsədi odur ki, bizim nə birinin, nə digərinin qarşısında heç bir ötəlik və məsuliyyətimiz yoxdur. Biz mənəvi öhdəlik vermə məsələtimiz var. Biz baxın dünənləri Avropa Komissarı nə dedi? Dedi ki, Azərbaycan ya yəni özünün istər LinkedIn-də, istər Twitter hesabında güvənli tərəfdaşı dedi. Baxın, ə, mən son illərin ə, ə, Avropa Birliyi'nin məs kimə güvənli tərəfdaş dedi haqqında sizə deyim. Məsələn, Böyük Britaniya güvənli tərəfdaşdır, Amerika Birləşmiş Ştatları Avropa Birliyi'nin güvənli tərəfdaşıdır və Azərbaycan Avropa Birliyi'nin güvənli tərəfdaşıdır. Yəni biz hardayıq? Bunu göstərmək istəyirəm. Və nəticə itibarlə bu mərhələdə biz ancaq və ancaq özümüzün milli maraqlarımıza cavab verəcəyi addımları atmaqda və enerji sazişini az öncə dediyim kimi özümüzün xarici siyasətimizdə qlobal səviyyədə öz mövqelərimizi möhkəmləndirməsində istifadə etmək istəyir. Tanapda bu məqsədə həyata keçirilmişdi. Tanapda bu məqsədə həyata keçilib. Bundan sonra 2 mərhələ var. Gömərhələ daha inkişaf ettirilmiş mərhələlərdir. Baxın, bu gün üçün ortada 2 2027-ci ilə kimi müzakirə olunan mövzular məhz ə, Xəzər dənizi hövzəsi, enerji resurslarının diversifikasiyasıdır. Ondan sonrakı mərhələlər ki, paralel mənim fikrimcə bu paralel gedəcək. Çünki 27-ci ildən sonra ən azından ə, Avropa Birliyi ilə Kanada da daha ehtiyaclar var. Yəni bunu da qeyd etmək lazımdır. Və ə, paralel olaraq Mərkəzi Asiyanın ə, resurslarının belədək diversifikasiyasında yenə də eyni xətt Azərbaycan təşəbbüskarlığı və iqtisadiyyatı həyata keçiləcək. Bu nə deməkdir? Baxın, SRD dağıldıqdan sonra dünyanın Qarabağdan başlayan prosesləri dünyanın siyasi xəritəsini dəyişdi. Paralel olaraq dünyanın iqtisadi xəritəsini də dəyişdi və bizim 2000-ci illərdən olaraq Avropa Birliyinin enerji belə dəkdə sahəsində təşəbbüslərimiz Avropanın enerji xəritəsini dəyişdi. Bugünkü üçün dünyada yeni bir xəritə dəyişir. Baxın, dünən məs Avropa Komissiyasının Bakıda Azərbaycan prezidenti ilə imzaladığı enerji tərəfdaşlığı haqqında strateji sazişdən həmin 1 saat sonra Rusiya və Çin Monqolstandan keçməklə daha öncə Avropaya yönəlmiş Sibirin gücü ə layihəsini Sibirin gücü 2 layihəsi ilə Çinə keçirdi. Yəni dünya böyük dəyişikliklərin ərefəsindədir. Böyük dəyişikliklərin hərəkətverici qüvvəsi iqtisadi maraqlardır. Bu iqtisadi maraqlar da Azərbaycan aid olduğu coğrafiyada özünü təşəbbüsləri ilə öz milli maraqlarını beynəhaq səviyyədə öz mövqeyini möhkəmləndirməyə, amma həmçinin də qıcıqa səbəb olmayan addımlar atmaqda maraqlıdır. Sizin sualın bir maraqlı tərəfi var və bir neçə gündə bunu hamı soruşur və hamı ə, bu haqqda danışmağa danışır ki, Rusiya bu mövzuda bizim Avropaya yaxınlaşacağımız halda Ukraynaya da yaxınlaşanda hansı münasibətləri göstərti, Gürcistanı göstərti? Bizə necə? Baxın, Siyasi yanaşma ilə iqtisadi yanaşma fərqli şeylərdir. Biz ə, imkanlarımızı, yəni qazımızı, neftimizi vəsəl satmalıyıq. Və Rusiyada bilir ki, bunu biz satmalıyıq və biz bunu satacəyik. Biz Rusiyanın xoşuna gəlmir deyə qazımızı ə, rezervlərə yığan deyilik. Vaxtı enerji, vaxtı yollarımızı bağlayıb saxlayan deyilik. Bu ayrı məsələ, amma siyasi anlamda bizim Avropada zaten görəcəyimiz bir iş yoxdur. Zaten Avropada bizi ürəncə, belədəkdə mən bir məqamı qeyd etmək istəyirəm. Hər nə qədər Avropaya yaxın olan, tolerant dünyanın, modern dünyanın tolerantlıq nümunəsi kimi göstərməyə çalışır, amma məsələn Avropa Birliyinin Türkiyə münasibətdə Avropa Birliyi üzvlüyünə nümunəsi onun hansı qədər tolerant olmasını göstədir. Biz məşhurman ölkəsiyik. Biz ə, hər nə qədər də bizi o cəfpədə, bu cəfpədə, o qüpte, bu qüpte görməcəyisələr də bizim öz yerimiz var və biz öz yerimizdə möhkəm durmağa çalışırıq. Əsas məqsədimiz budur ə həmin o biz beləyik məsələsi gəlir ki, burada həqiqətən də yaxşı belə olan halda onda ə, faktiki belə çıxır ki, Azərbaycan məsəv Avropanın gələcəyə yaxın, yaxın gələcəyə deyə bilmərəm, amma fakt gələcəkdə Azərbaycanın əsas ə, enerji e, ixrac ixracatından birinə çevrilir. Bəli. Əla. Və digər tərəfdən məndə belə bir təəssürat yaranır ki, konkret olaraq Avropada bundan çox gözəl istifadə etmək niyyəti güdür. Söhbət elə gedir. Qaz, təbii qaz Məli. normal, neft azalır, Məli. bu da normal, amma ikinci bir tərəfdən elektrik enerjisi artıq bəl, Avropanın özünə bəl. vacib olan bir enerji növüdür ki, bunu da faktiki olaraq yaxın gələcəkdə Azərbaycan Almaniyasıdır. İqtisadi məqamlardan, iqtisadi üstünlüklərdən istifadə etməklə Azərbaycan Avropanın səsini, Avropanın təzyiqi, Avropanın gücü hesabına özünün regionda olan problemlərini həll etmək niyyəti güdə bilər machen. Son güllərin Qara Bağlı bağlı, yəni Azərbaycan və Ermənistan arasındakı bu danışıqlar anlamında gündəliyə baxmaq kifayətdir ki, bu sualın cavabında istiqamətlər müəyyən olsun. Önəyliklə biz bu qədər sazişi sadəcə Avropa Rusiya qazını istəmir deyə imzalamırıq. Birinci hissəsini danışdım. Bu Bizaniyalazımdı. Amma bunun üçün, yəni bu qədər güclü bir oyunçu olmağımızın üçün bizim özümüzün daxildə prosesin çox sabit olması vacibdir. Bu nə deməkdir? Bizim dövləti mövcudluğumuz bütün ərazimizdə bərpa olunmalıdır. Bu bir. Hı -hı. O da deməkdir ki, Qarabağdakı erməni terrorislər oradan çıxmalıdır. Biz, a, qonşularla xoş münasibətdik. Biz torpaqlarımızı heç qaldan azad edəndən sonra enerji bizim beləlikdə üstün tərəfimizdə, amma bizim həm də ən daha üstün nəqliyyat imkanlarımız var. Hı -hı. Və bu nəqliyyat imkanlarımız bu gün İrandan, Rusiyadan yan keçməklə Avropanın bu qədər 100 milyardlıq, ə, yəni Avropayagədən və Avropadan gədən aylıq, həftəlik məbləğdən söhbət gedir. 100 milyardlıq sərmayənin keçidi tək region, tək bölgədir. Biz bu bölgədə vaxtı qısaldacaq da bir imkan tapmışıq. Və bu imkanı biz hamının imkanı üçün, yəni hamiçin faydalı olması üçün istifadə etmək istəyirik. Amma bunun üçün bu kiçik imkan ətrafında sabitlik olmalıdır. Hı -hı. Bu sabitlik nə deməkdir? Qarabağda sabitlik olmalıdır. Qarabağda Azərbaycan dövlətinin mövcudluğu bərpa olunmalıdır. Biz öz ərazilərimizdə digər vətəndaşlarımız üçün təmin etdiyimiz haqq və ə, belə də ki konstitusiyamızın onlara tanıdığı ə məqamları onlara da şamil etməyə hazırıq. Amma bunun üçün şərtlər olmalıdır mm -hmm. və bu şərtləri biz özümüz formalaşdırmaq istəyirik. Və bu istiqamətdə a Ermənistanın, yəni hansı Ermənistanı nəzərdə keçir? Bu bir ölkə kimi Avropa Birliyi üçün İran və Rusiya, yəni hərdan yan keçməyə çalışırsa Avropa Birliyi onların dostu və vəzsalı. İran ə, belə də deyək də ə, Ermənistan ə bu bu oyunçu üçün bu oyunçunun istifadə edərək bizdən imtiyazların qoparılması, bizdən güzəştlərin əldə olması, bizi lazım gəlirsə cəzalandırırmışlar kimi göstərilməsi və s. bunların hamısını qarşısı almalıdır. Əncəklə zaman elə bir dövrə gəlib ki, a bundan öncəki beynəxalq münasibətlərdəki vacib alətlər artıq ikinci plana keçib. Hı. Onlar zamanda bəlkə də vacib alətlər idi. Sonun beş ildə onlar vacibliy öz aktuallığını itirib. Niyə? Çünki onlar dəyər olaraq oturmuyub. Onu zamanında formalaştıran instansiyalar ə beynəhaq institutor, geytələr və sər onları bir dəyər kimi saxlamadılar. Onlar bir alət kimi istifadə etdilər və bu da onları ucuzlaşdırdı. Və bu ucuzlaşan və sıradan çıxan dəyərlərin formasında bizə heç kim də üstümüzə, məsələn, Qarabağda hansısa bir şey, hansısa bir hadisə baş verib, vətəndaşlarla falan problem var və sər buna bizim ismimizə gəlməsin. Əgər biz Avropa Birliyinin vizə falan ölkəni Ukraynadakı addımlarından sonra onların qazı lazım deyil deyəndə əl atdığı güvənli tərəfdaşının maraqlarını, yəni biz güvənli tərəfdaşlıq, amma biz Avropanın da güvənli tərəfdaşı olmasını istəyirik. Bizə münasibətdə onların dürüst olmasını istəyirik. Və bu imzalanmış sazişin üzdə görünən tərəflərini biz görürük, üzə görünməyən tərəfləri, təhlükəsizlik aspektləri, sadaladığım və sadalamadığım bu qədər şeyləri əhatə edir. Elə bilərəm ki, irəlidəki dövrlər olacaq və o dövrlərdə hansı vaxtdakı bizə haqqıb bu haqda danışa biləcəyik onda biz ona daha geniş müzakirə edəcək. Dünəndən bir şeyi qeyd etmək lazımdır. Ermənistan İstər Təhlükəsizlik Şurası artıq bir iclas çağırıb. İstər Ermənistan Aidid Xarici İşlər Nazirliyi istər ə. sivil cəmiyyət nümayəndələri istər ekspert qrupları istər beyin mərkəzləri, istər onların Avropadakı beyin mərkəzləri istər onların Amerika Birləşmiş Ştatlarındakı beyin mərkəzləri ə, bu ə, belə də ki, siqnallar Ermənistan üçün çox təhlükəlidir kimi bir mesajlar verirlər. Mənim fikrimcə bu Ermənistan üçün təhlükəli deyil. Bu Ermənistan üçün ə, dalanın dalandır. Mm hə. -hmm. Dalandır. Burada bir şərtlər var. Ə, 44 günlük vətənmüharibəsindən sonra burada şərtlər formalaşıb. Bu şərtləri Avropa qəbul etdi. Zaten qəbul edirdi çünki mm -hmm. bu şərtlərin alternativi yoxdur. Yəni ola bilər də əgər daha bir fərqli alternativ olmuş olsaydı, bəlkə də onlar baxa bilərdilər o tərəfə. Yoxdur deyə. Bunu biz formalaşdırmışıq. Bizim təhlükəsizliyimizə onlardan zəmanət istəmirik. Hı -hı. Biz özümüz öz təhlükəsizliyimizi təmin edirik. Biz onlardan bizə onların siyasi və lobbi qruplarının, iqtisadi və siyasi lobbi qruplarının spekulyasiyasını görmək istəmirik. Manipulyasiya bizdən olmasınlar, yəni Ermənistan mövcudunda. Və fikrimcə bu çox ciddi bir konseptsiya formasında ortadadır və Avropa komissarı və Avropa rej komissarı və Avropa təhlükəsizlik ki onlar ikinci gəhsəd olanların yanındakı delegasiyanın mm -hmm. digər simalarının araşdırmaq kifayətdir ki, bu hansı səviyyədə delegasiyadır və burada daha başı mövzular müzakirə olunub və bu şərtlər qəbul olunub. Mən əminliklə deyirəm ki, bu şərtlər qəbul olunub və növbəti bir uğur 2009-cu ildən başlayaraq Azərbaycanın irəli sürdüyü qlobal səviyyədə bu oyunçu olmaq üçün təşəbbüsləri və icraçı layihələri nəhayət layiq olduğu ə bələdəkiri tutdu və bu bizim 2009-a deyəndə bizə gülən və ciddi qəbul etməyən və sər bir az təhlükə ilə, bir az belə ehtiyatla yanaşan tərəflərin bunu qəbul etməsi idi. Əsas vaxtı. Əsas vaxtı. O da tutdu biz. Bəli, biz. Minnətdaram səninə, Gədar xanım. Çox sağ ol. Mən də səninə nəhdaram, çox sağ ol. Səhv. Politoloq, Yəna xanım Haceva Real TV-də qonağımız idi. Salamat qalın. Əsas oldu.